Salam, kanalıma hoş geldiniz. Bugün görüntüsü de lezzeti de güzel, yedikçe lezzetinden razı kalacağınız lezzetli bir ikra hazırlayacağım. Sizler de bile lezzetli ikra hazırlamak istersinizse videomu sona kadar izleyin. İkranı hazırlamak için bize lazım olan erzaklar: 5-6 adet acı biber, 1 kilo şirin kırmızı biber, kilo yarım baş soğan, yarım kilo şirin biber, 2 baş sarımsak, kilo yarım kök, 2 kilo kırmızı pomidor, 3 kilo badımcan lazım olacaktır. Badımcan yumru bostan badımcanı olsa daha yaxşı olar. Mən bugün bostan badımcanı tapmadığım için bu badımcanlarla hazırlayıram. 1 litr duru yağ, 3 çörek kaşığı turşu duzu lazım olacaktır. Tavanı odun üzerine koyup içerisine duru yağ elave edirik. Nazik şekilde doğradığımız badımcanları kızmış yağın içerisine düzürük. Hatırladıram ki, mən tərəvəzləri əvvəlcədən yuyup, soyup, doğrayıp yığmışam. İkranı hazırlayarken dərin qabın içerisine birebir aş süzən yerleştiririk. Qızartdığımız badımcanları aş süzənin içerisine yığırıq. Sual verəcəksiniz ki, nə üçün aş süzənə yığıram? Çünkü tərəvəzlər qızardıqca yağı canına çəkir. Aş süzənə yığdığımız tərəvəzlərin yağı süzdükcə, həmin yağı tavada qızartdığımız tərəvəzlərin üzərinə əlavə edirik. Çünkü biz bu tərəvəzləri 1 litr yağda qızartmalıyıq. Tərəvəzləri qızartdıqca yağı canına çəkərsə, biz yenidən yağ əlavə ediriksə, demek bizim ikramız təmiz yağın içərisində ola bilər. Bunun için de ikra hazırlayarken benim dediğim qaydaya əməl edə bilərsiniz. Bütün sadaladığım tərəvəzlər 1 litr yağda qızarmalıdır. Təmizləyib yuyub doğradığımız tərəvəzləri eyni qaydada tavada yağın içərisində hər iki üzünü qızardırıq. Tərəvəzləri yandırmadan yaxşı qızartmaq lazımdır ki, ikramızın dadı çox ləzzətli olsun. Videoda gördüyünüz şəkildə bütün tərəvəzləri yağın içərisində qızardırım. Tərəvəzləri çox xırda şəkildə doğrayıb qızartmaq lazım deyil. Onda sizin ikranız qovurma dadı verəcəkdir. Əgər mənim videoma dəqiq baxsanız, sizin hazırladığınız ikra da çox ləzzətli olacaqdır. Ən son pomidorları ikiyə bölüb yağın içərisinə düzüb qızardırıq. Pomidorlar qızardıqca qabığını pomidordan asan şəkildə ayıra bilirik. Sual verə bilərsiniz ki, pomidoru əvvəlcədən soyub qızartmaq olarmı? Xeyr, belə etsəniz pomidorun suyu tez çıxar və sizə onu qızartmaq çox çətin olar. Pomidoru ikiyə bölüb yağda qızartdıqda pomidorun qabığı pomidordan asanlıqla soyulur. Bütün tərəvəzləri qızartdıqdan sonra hamısını ət maşınından keçiririk. Ət maşınından keçirdiyimiz tərəvəzləri büyük qazana tökürük. İkranı dərin qazanda bişirmək lazımdır ki, tərəvəzlər bir-biri ilə qarışıb yaxşı bişsin. İkra bişdikcə sizə elə gələcək ki, ikranın yağı yoxdur. Ancaq ikra bişib yağa düşdükdən sonra yağını boşlayacaqdır. İkranı qazanda 45 dəqiqə bişirdikdən sonra üzərinə 3 xörək qaşığı duz əlavə edib qarışdırırıq. Artıq çox ləzzətli ikramız hazırdır. Hazırladığımız ikranı yuyub əvvəlcədən quruladığımız bankalara yığırıq. Sobada alt-üst rejim qurub 200 dərəcəyə gətirib hazırladığımız bankaya yığdığımız ikraları sobaya qoyub 30 dəqiqədə sobada bişiririk. Artıq 30 dəqiqə tamamdır. İkraları sobadan çıxardırıq. Sobadan çıxan ikraların bankada necə qaynadığını görəcəksiniz. Sobadan çıxartdığımız bankaların qapağını isti-isti bağlayırıq. Qapağını bağladığımız bankalar biraz soyduqdan sonra tərs çevirib bir gün elə saxlayırıq. Əgər bankadan bir damcı yağ çölə çıxarsa, bankanın qapağını yeniləyə bilərsiniz.